Koronavirusə gündəlik yoluxma sayının artması cəmiyyətdə narahatlığa səbəb olub. Maraqlıdır, hazırki vəziyyət karantinin tətbiq edilməsini nə dərəcədə labüt edir və belə bir qərarın qəbul edilməsi hansı problemlərə yol aça bilər? Publika.az xəbər verir ki, bununla bağlı ayrı bir xəbəri açıqlama verən infeksionist Vüqar Cavadzadə bildirib. Gündəlik yoluxma sayı epidemik alovlaşmanın göstəricisidir. Koronavirusə gündəlik yoluxma sayının 2000 nəfər civarında olması epidemik alovlaşma deməkdir. Bu rəqəmlərin daha yüksək səviyyəyə qalxacağından xəbər verir. Hazırki vəziyyət əvvəlkindən tamamilə fərqlənir. Yəni virusa yoluxan cavanlar və uşaqlar arasında əvvəllər ağır hallar müşahidə olunmurdu, amma indi bunun əksini görürük. Məsələyə münasibət bildirən iqtisadçı Xalid Kərimli isə bildirib ki, pandemiya səbəbindən tətbiq edilən karantinin yaratdığı problemlər artıq hiss edilməyə başlanılıb. Pandemiya səbəbindən tətbiq edilən karantinlərin problemlərini indi gündəlik həyatımızda hiss edirik. Bu müxtəlif ərzaq və qeyri-ərzaq məhsullarının bahalaşması şəklində özünü göstərir. Karantinin tətbiq edilməsi xidmət və sair sektorunda çalışan insanların da iş yerlərinin itirməsinə və ya gəlirlərinin azalmasına ciddi təsir göstərəcək. Bunların qarşısını almaq üçün dövlət tərəfindən ödənilən kompensasiya bunun üçün kifayət deyil. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi bir il müddətində, yəni 2022-ci il yanvarın 1-nədək müştərək maliyyələşmə məbləğinin yığılmasını dayandırmağı düşünür. Bunu RB24-ün işgüzar sərverilişin açıqlamasında İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin mətbuat katibi Aynur Əhmədova deyib. Koronavirusla mübarizə çərçivəsində bəzi xəstəxanalar fəaliyyətini dayandıraraq yalnız koronavirusa yoluxmuş xəstələrə xidmət göstərir. Bu isə əhalinin xidmət almaq imkanlarını bir qədər məhdudlaşdırır. Bu səbəbdən agentlik bir il müddətində müştərək maliyyələşmə məbləğinin yığılmasını dayandırmağı düşünür. Bu o deməkdir ki, əgər pasient müraciət qaydasını pozarsa, yəni ailə həkiminə deyil birbaşa ixtisas həkiminə müraciət edərsə, ödəməsi lazım olan 5000 məbləğindəki vəsaiti ödəməyəcək, o bildirib. Rusiya Prezidenti Vladimir Putin gələn həftə Moskvada Ermənistanın baş naziri Nikol Paşinyanla danışıqlar aparacaq. Yeni Sabah.az xəbər verir ki, bu barədə Rusiya mediası məlumat yayıb. Paşinyanın mətbuat xidməti baş nazirinin səfərlə əlaqədar özünü təcrid rejiminə əməl etdiyini bildirib. Öz növbəsində Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov isə görüşdə Qarabağa dair üç tərəfli razılaşmanın icrasının müzakirə olunacağını qeyd edib. Bundan əlavə Qafqazda nəqliyyat infrastrukturunun blokdan çıxarılması, Ermənistanda başlayan seçki prosesi, Rusiya-Ermənistan əməkdaşlığının digər aktual məsələləri barədə fikir mübadiləsi aparılacaq. Qeyd edək ki, Paşinyanın Rusiyaya səfəri aprelin 7-sinə planlaşdırılır. Düşünürəm ki, bundan sonra toylarımız açıq havada təşkil olunmalıdır. Bu, bizim qədim toy adət ənənəmizdir. Bunun üçün dövlət tərəfindən icazə verilməlidir. Yeni Sabah.az xəbər verir ki, bunu sosioloq Əhməd Qəşəmoğlu deyib. Sosioloq bununla insanların israfçılıqdan da xilas ola biləcəyini bildirib. Düşünürəm ki, bundan sonra toylarımız açıq havada təşkil olunmalıdır. Bu, bizim qədim toy adətən ənənəmizdir. Bunun üçün dövlət tərəfindən icazə verilməlidir. Lakin toyda məclis olmasın. İndi sanki toy vaxtı cəmaatı yığıb onlara yemək satırsan. Bir adam 100 manat dəyərində yemək yiyə bilməz. Bu adamlardan səndən 5 dəfə çox pul alırlar. Bu şəkildə səni növbəti gün başqası toyuna çağırır. İndi əhalinin bir qrupunun vəziyyəti hədsiz çətinləşib. Adamların imkanı yoxdur əvvəlki kimi toya getsin. Toylarda məclis təşkil olunmasını ləğv etmək lazımdır. Burada əsas məqsəd iki adamın təntənəli şəkildə ailə qurmasıdır və bunu da təşkil etmək lazımdır. Əvvəllər bu cür açıq toylar olanda insanlar əsasən rəqs edirdilər. İndi də toylarımızda rəqs meydançasını təşkil etmək lazımdır. Bir sözlə biz son 50 ilin toy modelindən qaçmalıyıq. Əsas məsələ insanların ailə qurmasıdır. Yəni vəziyyətdən çıxış yolu budur. Sosioloq bildirib ki, insanlar illərdir şadlıq saraylarının dediyi kimi toy edib aldanırlar. Virusun nə vaxt bitəcəyi məlum deyil. Bu hələ davam edəcək. Hətta peyvənd olunan adamlara da deyirlər ki, özünüzü qoruyun. Ona görə biz hökmən açıq havada yeni toy modelinə keçməliyik. Dədə-babamızdan gələn adəti biz nəyə görə maddi maraqlara görə dəyişməliyik və hay-haray salmalıyıq ki, bizi toy etməyə niyə qoymursunuz? Artıq o dəbdəbəli toylar olmayacaq. Həmin dəbdəbəli toylardan şadlıq sarayları mafiyası çox pul qazanırdı. Adamın birinin yeri 70-100 manat idi. 80-ci illərə qədər toylara gedəndə bir toya 10-15 manat pul yazdırırdılar. Həmin dövrdən sonra Bakıda sürətlə şadlıq sarayları şəbəkəsi əmələ gəldi. Biz artıq xarici ölkələrdə də görürük ki, toyların çoxunu açıq havada hovuz qırağında edirlər. Təbii ki, bu cür sadə toylar şadlıq saraylarına sərf etməyəcək. Amma indi onlar da başa düşməlidirlər ki, vəziyyət əvvəlki kimi deyil. Ona görə yeni toy modelini təcili şəkildə həyata keçirmək lazımdır. Müvafiq qurumlar bu istiqamətdə iş görməlidirlər.
Şuşaya atılan İskender raketleri İxo Moskva radio stansiyasını müşahidə edəcəyi proqramında aparıcı Sergey Buntmanla baş redaktor Alexey Venediktovun söhbətində müzakirə olunub. Yeni sabah.az virtualoz.org-a istinadla söhbətin həmin hissəsini təqdim edir. Buntman, indi mən hardan uçub gəldiyi məlum olmayan İskenderlərlə məşğul olmaq istərdim. Venediktov, bəli, bu dolaşıq əhvalatdır. Buntman, bəli. Benediktov, baxın, doğrudan da minaların təmizlənməsi üzrə agentlik işləyir. Həmişə olduğu kimi münaqişələrdən sonra təbii olaraq V2 İskender operativ taktiki raketlərin qalıqları aşkarlanır və orada tanınma nişanı saxlanılır və o ilk növbədə Prezident Əliyevə təqdim edilir, sonra qalanlara. Və Əliyev mən başa düşdüyüm qədər bu məsələ ilə bağlı Putinə zəng vurur. Nəyə görə Paşinyana deyil Putinə? Birincisi, mən yada salıram ki, Paşinyan İskenderlərin atıldığını deyəndə onu fitə bastılar. Gülüş hədəfinə çevirdilər, xüsusən bizim, Rusiyanın Müdafiə Nazirliyi. Və Putin dedi və Peskov təkrarladı. İskenderlər tətbiq olunmayıb. Problem bax bundadır. Həmin İskenderlərdə saxlanılmış markirovka göstərir ki, bu ixrac variantı deyil. Bu həmin variant deyil ki, Ermənistana satılmışdı və nəticədə orada olmalı deyildi. 9M723 müstəsna olaraq Rusiya Silahlı Qüvvələrinin silahlanmasında olan raketlərin tanınma nişanıdır. Və bu sırağa gün olub, deyəsən həftənin cümə günü, Moskvada Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə görüşlərin keçirildiyi bir vaxtda MDB Xarici İşlər Nazirləri Şurasının iclası gedir və orada Lavrova da bu dəlillər təqdim olunub. Mən başa düşdüyüm qədər ilə o heç bir cavab verə bilməyib və mənim başa düşdüyüm qədər Putin məsələni araşdırmağı tapşırıb. Çünki belə hal olmalı deyildi. İskenderlərin buraxılması PEK-dən izlənilir. Gömrü bazasından da heç nə uçmayıb. Ən azından təkcə bunu bizim PEK-lərimiz göstərmir, başqaları da çəkir. O zaman 9M723 nişanlı İskenderlər oraya, yəni Şuşaya necə uçub gedib? Üstəlik partlamayıb. Bu böyük sualdır. Doğrudur, indi nə istəsən fikirləşib tapmaq olar, lakin gömrüdən uçmayıb. Markov qaydın deyil. Ümumən hələ də bizim diplomatların reaksiyası belədir. Bu nə işdir belə? Və mənim də reaksiyam belədir. Hesab edirəm ki, bu sualı hər halda kimsə cavab verməlidir. Həbçilər Putin qarşısında, Putin Əliyev qarşısında. Çünki bu ciddi bir əhvalatdır. Bilirsən, Seryoja, bu kimyəvi silah kimidir. Sizin ixrac üçün nəzərdə tutulmamış İskenderləriniz orada dolaşır. Yəni ancaq Rusiya silahlı qüvvələrinin silahlanmasında yer alan raketlər. Belə ağrılı əhvalatdır. Buntman, bu çox ciddi əhvalatdır. Venediktov, doğrudan da cavab yoxdur. Buntman, bəli, bu İskenderlər aydın deyil. Onları quşatandan buraxa bilməzsən ki, hətta səndə sadəcə olaraq raketlər varsa. Venediktov, bu Buk, Ukraynada sərnişin təyyarəsindən Bukla vurulması zamanı bu Zenit raket kompleksinin buraxılmasına Rus əskərlərinin məsul olması haqda müzakirə nəzərdə tutulur. Kimidir? Buntman, bəli, elədir. Paytaxtda aparılan təmir bərpa işləri ilə əlaqədar olaraq bugün Xudu Məhmədov küçəsinin İlqar Zülfüqarov küçəsi ilə kəsişməsində Məhəmməd Adı küçəsinin kəsişməsinə qədər olan hissəsində nəqliyyat vasitələrinin hərəkətinə müvəqqəti məhdudiyyət tətbiq ediləcək. Publika.az xəbər verir ki, bu barədə Bakı Nəqliyyat Agentliyi məlumat yayıb. Qeyd edilir ki, bu səbəbdən M1, M2, M6, 11 və 104 nömrəli müntəzəm marşrutların hərəkət sxemləri müvəqqəti olaraq aşağıdakı göstərilən qaydada müvəqqəti təşkil edilib. Dəyişikliyə əsasən, M1, M2, M6 nömrəli ekspres marşrut Həzəslanov metro stansiyası istiqamətində Ukrayna dairəsi Məhəmməd Hacı küçəsi geriyə dönmə manevri etməklə daha sonra öz hərəkət sxemi üzrə. 11 nömrəli müntəzəm marşrut Ukrayna dairəsi Vundqav küçəsi Gəncə prospekti Sadıqcan küçəsi üzrə. 104 nömrəli müntəzəm marşrut Həzəslanov metro stansiyası istiqamətində Gəncə prospekti Vundqav küçəsi Ukrayna dairəsi Məhəmməd Hacı küçəsi geriyə dönmə manevri etməklə daha sonra öz sxemi üzrə hərəkəti müəyyən edilib.